yoldaşımın bütün boynundan, topuğuna kimi tokdan partladı töküblər. Bütün tırnaqları çəkilibdi. Bugün tərtər hadisələr zamanı öldürülmüş və həbs edilmiş şəxslərin yaxınları Ədliyyə Nazirliyinin yaxınlığında etiraz aksiyası keçirib. Aksiya iştirakçıları yaxınlarının günahsız olduğunu bildiriblər. Aksiya zamanı əraziyə xeyli sayda polis əməkdaşları cəlb olunub. Jurnalistlərin peşə fəaliyyətinə əngəllər yaradılıb. Biz 2017-ci ilin may hadisələri, yəni tərtər hadisələr kimi tanınır. Deyərdim, olsa bütün Azərbaycan artıq bizi tanıyır, bəlkə də bütün dünya tanıyır bizi. Mən dəfələrlə, təkrarlə bütün dünya Azərbaycan müraciət eləmişəm ki, haqsızlıq o dərəcədədir ki, bizim səsimiz eşidilmir, heç arda. Heç bizə cavab verilmir. Məhkəmələr adı məhkəmədir, gedir, məhkəmə qurulmur. Məsələn, qaran qüvvədə qaldı deyir, gedir. Heç tanımırsan ki, hakim kim idi? Məsələn, gecən mən gəlmişəm apellyasiya məhkəməsinə, özü zəng eləyibdir ki, 22 saat 11-ə 20 dəqiqə işləmiş məhkəmədir. Gəlmişəm, məhkəmə güvən, məhkəmə olacaq qurulub, deyir ki, bəs sən gecikmişsən, 3 gün müddətdə sən şikayət verməliydin. Mən ona deyirəm ki, mənim əlimə qərar gəlib çatan günü mən ərzəni yazmışam. Hardan almalıydım bu qərarı ki, 3 gün müddətində mən bura ərzə verməliydim. Deyir, qanun qayda budur. Dedim, idi, siz maddiyin, hardan almalıydım? Deyir, bilmirəm. Dedim, nətər onu bilə bilirsiniz ki, 3 günə mən bunu verməliyim, amma bilə bilmirsiniz ki, mən bunu hardan alıb verməliyəm? Bax, o qədər qanunsuzluqdur ki, hətta o biri məhkəmələrdə keçməyə deyir ki, Şəfaət İmranovun deyir, biz qərarını ləğv eləyə bilmərik. Necə yəni, qərarın altdan yazılır ki, bu qərardan narazısansə, yuxarı prokurorluğa və Bakı Hərbi Məhkəməsinə şikayət verə bilərsən. Və bunu niyə yazırlar? Bir halda ki, Şəfaətin paqonuna görə, bir keç qanunsuzluq tanımır, bu adam general mayordur, hər şey eləyə bilər, bütün xalqı qıra bilər, de gəlsin qırsın hamımızı da niyə durubdur? Bizim Azərbaycanda ölüm hökmü yoxdur. Əgər varsa da, varsa da onun eşitdiyi o hansı ölüm hökmünün maddələri var, onu təsdiq eləmədilər ki, bu adam artıq ölməlidir. Məhkəmə yolu ilə, qayda qanun konstitusiya yolu ilə. İki gün içində padvalda aparıb, sən kimsən ki mənim oğlumu öldürəsən? Ha? Kimsiniz siz bizim oğlumuzu öldürürsünüz? Kimsiniz bizim balalarımızı öldürürsünüz siz? Biz Azərbaycan xalqıyıq. Mən Azərbaycanlıyam, bəs siz kimsiniz? Kimsiniz? Çıxın deyin görək kimsiniz? Aprel döyüşdə 2016-cı ilin oğlum. Qısa müddətdə aprel döyüşdə döyüşən oğlanları məhv etdilər. Bəli, məhv baxın, Qafarov Salehin yoldaşı iki balası yetim qalıbdı. Niyə yetim qaldı? Aprel döyüşlərdə yetim qalmamışdı. Amma bütün balalarımız yetimdir. Baxın, hamısı bunların baxın. 2-3 övladları var, türmədə yatır. Niyə? Gedir ki, əfə gedik. Neyiniyib bu əf istəyə sizdən, hə? Neyiniyib? Mənə deyir ki, sənə gəldilər ki, generallar səviyyəsində bəraət verək. Mən dedim, mənim oğlum nə iş görür, mənə bəraət verəsiniz? Deyin görüm, nəsə bir səhvini qoyun ortaya, bəraətim verin. Siz kimsinizdir mənim balamı öldürəsiniz? Balamı versinlər, ey bunlar mənim. Mənim bütün həyatımı məhv edib, Azərbaycan. Deyir ki, bəzi şəx gedirsən, səlahiyyətimiz xaricindədir. Necə yəni səlahiyyətimiz xaricindədir? Baş prokuror deyir ki, səlahiyyətim xaricindədir. Sənin səlahiyyətin hamısı səlahiyyətin xaricindədir elə. Şəfaət İmranova da dəymək olmaz. Kimə deyək? Deyir ki, bir ikisi obsi dövlət işçilərin bəziləri var, deyir ki, prezidentimiz deyir, şeydir, gücü çatmır. Necə yəni gücü çatmır? Gücün çatmır. Gücün çatmır bu günləri. Sənin xalqını qırmalıdırlar. Bizə zulm olunur. Sən bunu bilmirsən. Yoxsan, bilək ki, yoxsan. Axı, varsan. Niyə cavab vermirsən bizə? Bəs sənin yazığın gəlmir bu Azərbaycan anaları. Görün nə gündəyik biz, hə? Ananın əlindən balanı almaq olarmı? Ananın əlindən balanı almaq olarmı? Bizim balalarımızı niyə aldılar? Bizim balalarımızı işgəncə altında öldürüblər. İşgəncə altında, deməli Azərbaycanın ən qeyrətli oğlanlarını öldürüblər. Hərbiçini öldürmək olar. Bunlar müharibədə ermənilər eləmədiyini elədilər. Qoy, hər kəs bilsin deyirəm. And içirəm, Xocalıda mənim qohumlarım ölüb. Qardaşım Xocalı əlilidir mənim. O Xocalıda yaşadığından ağır yaşamışam. Onu tez unuda bildik, çünki bunu düşmənlər eləmişdi. Amma bunu öz ermənilərimiz eləyibdi. Bu çox ağırdı, bunu yaşamaq çox ağırdı. Bizim nə gecəmiz mənimdir, nə günümüzümüz. Biz bilmirik gecə nə vaxt üstü, günüz nə vaxt açıldı. Hər vaxt ayılıb ancaq baxırsan, fikirsən, 100, bəlkə də 200 müstəndik işləmədiyi bizim beynimiz işləyibdir. Niyə məhv eləyirsiniz bizi? Niyə elədiniz? Bari heç olmasa, bunu elədin, ay prezident, varsansa əgər, varsansa, bunu elədilər, bilmədin, belə deyirlər, bilmədi. Bugünkü bilirsən, ikirdi mən çığırıram. Bugünkü bilirsən, niyə bizə cavab vermirsən? Niyə cavab vermirsən? Qoy desinlər də deyir ki, vay valda xala, bu deyir, Qafarov Sal 22 il xidmətçi olubdur, elə mənim onu dedim. 22 il qüsursuz xidmətçi olubdur. Qoy desin, nə cür öldürürlər, deyin, qızım, mən danışmayacağım sizə vəzdən, deyin.
öldürdün? Nə cür öldürdün? Mənim yoldaşıma elə bir işgəncə verilib ki, elə bir iş, bəlkə də Xocalıda elə bir faciə yaşanmayıbdı. Faşistlər elədir. Elə bir, mən o meydinin şəkillərində baxıb, mən havaya gəlmişdim. Prezidentimdən xahiş edirəm, yoldaşımın ekspertizası var, meydinin ekspertizasının şəkilinə baxın. Mehriban xanım, sizdən xahiş edirəm. Onun şəkilinə baxın, onda bilərsiniz ki, nə vəziyyətlər yaşanıb oradan, hansı faciələr yaşanıb. Mənim evlatlarım niyə atasız qalmalıydı, kiminsə günahına görə, nəyə görə? Mənim yoldaşımın bütün boynundan, topuğuna kimi tokdan partladıb döküblər. Bütün tırnaqları çəkilibdi, ağzı cırılmışdı. Allahımıza and olsun, inanın onu bir vəziyyət, mən yoldaşımın meydin şəkilini görüb, havayəkən bu nahiyələri bütün deşik-deşik idi. Elə bu insanlığa sığarmı? İnsanlığa sığan bir hərəkət deyilmi? Cavab verin bizə. Bunu tutup oraya koyup 5 dəvər bir, 3 dəvər bir gizir, mahi. Gizirin də həddinə polkovnik leytiranda əssin. Xışmalasın meydini sərsin. Kulonka da büküb gəlsin ki, gidin dün qəzada ölüm. Və bunu kim cavab verəcək? Bunun açıqlamasını bizə kim verəcək? Verin, cavab verin bizə. 2 il yarımda oturmuşum. Heç ara getməmişim, ancaq ərzələrlə, məktublarla müraciət eləmişim. Çıxın, cavab verin bizə. Mənim balalarım niyə atasız qalmalıydı? Kiminsə günahını niyə mənim yoldaşım ödəməliydi? Cavab verin bizə. Kimi öldürdülər, kimə ziyan deyib ona? Valla, ocaq verdim Ruslan, Rumoğlu'nun ailəsiyəm. Allah bəlasını versin. Yoldaşımın öldürdü. Sen bəyəli olmaqın Allah'ın bəlasını versin. Amin. Evet, daşınıza çok xahiş edirəm. Bu işi arkasında duranları, bu işi törədənləri, bizim ailələrimizə işgəncə verənləri haqqın, yəni öz yerini tapmasını çox-çox xahiş edirik. Valla, billah, Allahımıza and olsun ki, mən balalarıma cavab verə bilmirəm. Deyir, ana, mən getmirəm onun üstünə. Mən gedib, deyir, o daşı baxıb gəl. Mən atamı istəyirəm. Gedib balaca, ikinci sinifdə oxuyur, bacı. Yekə heç yaxın durmur daşa. Ki, mən heç baxa bilmirəm. Balaca gedir, öpür o tərəfinə keçir, bu tərəfinə keçir. Deyir, biz bu gün yatıb, deyir, sabah duranda atamız qayıdıb gələcək. Başka, telefonları götürün. O da girmez de. Hayır, sor yani. Daha sonra Ədliyyə Nazirinin əməkdaşları aksiya iştirakçılarının bir neçəsini qəbul edib şikayətlərini dinləyib. Vətəndaşlar Qarbi Şövrəsinin rəisi Kamal Hüseyin qəbul edib və yuxarı qalxıb edilmiş şikayətlərinin əsasında yuxarı rəhbərliyə müraciət edəcək və yəqin ki, onun əsasında nəl qərar qəbul edəcəyini bizə bildirəcəklər. Bütün valideynlər yəqin ki, bir-bir növbədə duraraq onların qəbulunda olacaqlar və məhkəmədə baş verən öz başlıqlar haqqında onlara əsaslı məlumatlar verildi. Görək, indi nə qərar qəbul edəcəklər. Son sözləri nə oldu? Son sözləri onların ümumiyyətlə məhkəmə sisteminə danışmağa hüquqları olmadığından, amma burada biz bildiyimiz kimi müəyyən qurum var ki, bu işlərin nəzarətidir və həmin qurumla görüşmək istəyirik. İndi hal-hazırda yəqin ki, bu qurumlar haqqında çıxıb görüşəcəklər və nə nəticə olacaq, hələ ki, bizim 5-10 dəqiqə yəqin ki, bizə verəcək. Ümumi olaraq hərbi məhkəmənin mülki məhkəmələrə aidiyyəti var mı? Yoxsa Müdafiə Nazirliyinə tabi edir o qurum, yoxsa Ədliyyə Nazirliyinə? Yox, hərbi məhkəmələr. Heç birinə deyil olan müstəqil qurumlardır. Ədliyyə, ümumiyyətlə hərbi məhkəmə. Hərbi məhkəmə müstəqil qurumdur, bütün məhkəmələr kimi orada müstəqildir. Buna baxmayaraq biz bilirik ki, bu müstəqillikdən əsərlənmək yoxdur.